Amerikanın səsinin televiziya studiyasında bu günləri bizim qonağımız Azad Fikir Universitetinin layihə rəhbəri Vüqar Salamlıdır. Vüqar bəy, sizi studiyamızda salamlayırıq. İlk sualım Azad Fikir Universiteti haqqında olacaq. Ümumiyyətlə Azad Fikir Universiteti haqqında xahiş edərdik ki, qısaca olaraq ümumi məlumat verəsiniz. Azad Fikir Universiteti layihəsi Azərbaycan Gənclər Hərəkatının bir layihəsidir. Və bu layihə haqqında təxminən təşkilatımız yarandıqdan ilk günlərdən bu barədə düşünməyə başlamışdıq. Amma konkret layihə şəklində bunu 2009-cu ilin əvvəllərindən yazılı formaya saldıq. Müxtəlif fondlara müraciət elədik və 2009-cu ilin yayında onlardan müsbət cavab alaraq həmin ilin oktyabrından başlayaraq fəaliyyətimizə start verdik. Azad Fikir Universiteti layihəsinin məqsədi Azərbaycanda olan gənclərə, tələbələrə, məzunlara müxtəlif aktual olan mövzular haqqında ekspertlərin və universitet professorlarının mühazirələrini dinləməkdir. Reallıq ondan ibarətdir ki, Azərbaycanda hal-hazırda çox az imkan var ki, gənclər universitetdən kənar hər hansı bir məkanda toplaşıb öz fikirlərini bildirə bilsinlər, fikir mübadiləsi aparsınlar, savadlı və bilikli, təcrübəli insanların fikirlərini dinləyə bilsinlər. Bizim məqsədimiz bu şərait yaratmaq idi və son 3 il ərzində düşünürəm ki, kifayət qədər uğurlu bir layihəyə çevrilə bilmişik. Siz söylədiniz ki, Azad Fikir Universiteti bir layihədir və bu layihə bəzi fondların, bir neçə fondun təşkilatçılığı ilə ərsəyə gəlib. Hansı fondlar xüsusilə maliyyə dəstəyində sizə kömək eləyir və ondan əlavə digər dəstəklərdə sizə kömək eləyirlər? Hansı fondlardır bunlar? Biz artıq bu il 4-cü ilimizə başlayacağıq. Son 3 mövsümdə bizim müxtəlif donorlarla, müxtəlif institutlarla əməkdaşlığımız olmuşdu. Ən çox əməkdaşlıq eləmişik biz Amerikada olan Demokratiya Dəstəyi Fondu. Onlar demək olar ki, hər il bizim layihəyə dəstək verirlər. Üzümüzə gələn mövsümdə də onlar bu layihənin bir hissəsini dəstəkləməyə razılıq veriblər. Amma bununla belə Bakıdakı Amerika səfirliyinin dəstəyi çox ciddi olmuşdu. German Marshall Fund təşkilatının da çox ciddi dəstəyi olmuşdu. USAID-dən çox güclü dəstək hissələmişik. Müxtəlif zamanlarda kiçik əməkdaşlıqlarımız olub. Məsəl üçün, ölkədə olan Britaniya səfirliyi ilə bir neçə tədbirlərimiz, layihələrimiz olub. Nə yaxşıdır ki, bu layihə o qədər populyar olmuşdu ki, bizimlə əməkdaşlığa pozitiv baxan təşkilatlar çoxdur. Layihənin son illər ərzində əldə etdiyi uğurlar, populyarlığı donorlara əsas verir ki, bizi layihəyə dəstək versinlər. Bir sualım belə olacaq ki, siz söylədiniz ki, tədbirlər keçirirsiniz və bu tədbirlərin ümumiyyətlə mövzularını nəyə uyğun seçirsiniz və qonaqları hansı kriteriyalara uyğun seçirsiniz? Sizin, belə deyək, izləyicilər mi bunu tələb edir, yoxsa özünüz bu haqda qərar verirsiniz? Layihə başlayanda bizim müəyyən etdiyimiz müəyyən istiqamətlər var idi. Bu istiqamətin əsasları olan mövzular, insan hüquqları, ümumiyyətlə hüquq mövzusu, fəlsəfə haqqında çox maraqlı tədbirlərimiz olub, demokratiya haqqında fikir mübadilələri çox olub, ölkədəki real iqtisadi vəziyyət, mədəniyyət haqqında, ədəbiyyat haqqında mühazirələrimiz olub. Əslində, mövzu baxımından kifayət qədər çox şahəlidir layihə, amma əsas fərq onunla ibarətdir ki, layihəyə gələn spikerlər məsələlərə tənqidi yanaşırlar. Bəzi problemləri açıq şəkildə bildirməyə çəkinmirlər. Yəni, bu əslində gənclər tərəfindən çox maraqlı qarşılanır. Çünki Azərbaycanda təəssüf ki, tənqid mədəniyyəti çox inkişaf etməyib və televiziyada və rəsmi universitetlərdə tənqid mövzularında mühazirələr görmək çox qeyri-mümkündür. Bizim layihədə bu çox aktual olaraq qalır. Yəni, tutaq ki, adi bir mədəniyyətlə bağlı mövzu olanda belə biz çalışırıq ki, real problemləri vurğulayaq, onun problemlərin həll yoluna bağlı təkliflərimizi verək, gənclər öz təkliflərini verirlər, spikerlər öz təkliflərini verirlər. Yəni, bizim layihədə iştirak edən insanlar məsələyə müxtəlif tərəflərin fikirlərini baxa bilirlər və real nəticəni dəyərləndirə bilirlər. Layihənin uğurlarından biri o oldu ki, biz keçirdiyimiz tədbirlərin, mühazirələrin video yazısını çəkib onu web səhifəmizə yerləşdirdik. Nə qədər popüler olsaq da müəyyən məhdudiyyətlər var. Elementar olaraq bizim layihədə bəzi spikerlər olub ki, onların mühazirələri zamanı zalda demək olar ki, yer olmayıb. Elə insanlar var ki, hansısa bir mövzuya yenidən baxmaq istəyirlər və qaçırdıqları mövzu dinləmək istəyirlər. Onlar üçün bu imkan çox faydalıdır. Onlar bizim web səhifəyə daxil olub, artıq 200-ə yaxın müxtəlif video mühazirələri dinləyə bilirlər və
Mən öz təcrübədən deyə bilərəm. Mən ABŞ-da son bir il ABŞ-da oldum və mənim müəyyən araşdırmalarım oldu bizim ölkəmiz haqqında və bizim layihənin video materialları mənə çox kömək oldu bəzən. Tutaq ki, Avropa-Azərbaycan münasibətləri haqqında mövzu, insan hüquqları ilə bağlı mövzu bizim çox dəyərli spikerlər, çox maraqlı fikirlər söyləyiblər və nəsə bir maraqlı araşdırma edəndə rahatlıqla web sayfaya daxil olub həmin spikerlərin fikirlərini dinləyib bir araşdırma hazırlamaq çox asandır. Sizin layihənin adı Azad Fikir Universiteti olsa da özü bir layihədir. Gələcəkdə bu layihəni ənənəvi bir tədris ocağına, bir universitetə çevirmək planı varmı? Biz bu layihəni quranda o suallar çox qarşılaşdıq. Nəyə görə universitet adı qoymuşuq, amma bu daha çox könüllü və daha belə deyək də, daha insanların azad olduğu bir məkamdır. Yəni bu universitet bürokratiyasına, universitet rəsmiliyindən kənar bir institutdur. Bizim əvvəlcədən ideyamız o idi ki, biz əsas olaraq fikir mübadiləsinə, ideyaların mübadiləsinə üstünlük veririk. Bizim üçün rəsmi bir institut olmaq əhəmiyyətli deyil. Layihədə iştirak edən insanlar kifayət qədər bilikli, təcrübəli, savadlı insanlardır və onlar Azərbaycanda hər hansı bir yeni universitet açılsa, o universitetlərə belə deyək də, professor heyətini toplamaq üçün kifayət qədər faydalı ola biləcək spiker siyahımız var. Özümüz bu barədə düşünmürük, çünki çox ambisiyalı bir layihə ola bilər bu universitet yaratmaq. İndiki reallıqda bu mümkün deyil, çünki bunun üçün daha çox, daha böyük büdcə, daha böyük resurs lazımdır. Biz indiki vəziyyətimizlə razıyıq, daha çox qeyri-rəsmi şəkildə fəaliyyəti üstünlük verir, çünki bu bizə daha çox sərbəstlik verir. Həm bizə, həm də bizim iştirakçılara, həm spikerlərə rəsmiyyətdən qaçaraq daha çox təhsilin, daha çox fikirlərin, bayaq dediyim kimi ideyaların mübadiləsinə üstün veririk. Təşəkkür edirəm Vüqar bəy. Tamaşaçılarımızın nəzərinə çatdırım ki, studiyamızın bugünkü qonağı Azad Fikir Universitetinin layihə rəhbəri Vüqar Salamlı idi.